Mən dəfələrlə demişəm ki, bizim diplomatiyamız hücum diplomatiyası olmalıdır. Pasiv, özünü müdafiə edən diplomatiya olmamalıdır. Həm müxtəlif tədbirlərdə, həm Xarici İşlər Nazirliyində Azərbaycanın xarici ölkələrdəki səfirləri ilə görüşlərdə yol göstərmişəm ki, nə etməlisiniz? Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı hansı addımlar atmalısınız? Bunu Prezident İlham Əliyev Nazirlər Kabinetinin 2020-ci ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında nitqində deyib. Bir məsələyə də mən toxunmaq istərdim. Bu da beynəlxalq aləmin bu hadisələrə reaksiyası. Azərbaycan ictimaiyyəti bunu izləyir. Və deyə bilərəm ki, təhribat törədiləndən dərhal sonra ayın 12-sində günorta saatlarında mən Prezident Administrasiyasına müvafiq göstərişlər verdim və bizim beynəlxalq təşkilatlardakı nümayəndələr, o cümlədən parlamentlər arası təşkilatlarda nümayəndələr, onların hər biri təlimat aldı və məsələ ilə bağlı təmsil olduqları təşkilatların rəhbərlərinə dolğu məlumat verdi. Ancaq mən hesab edirəm ki, bizim diplomatik fəaliyyətimiz daha səmərəli ola bilərdi. Mən dəfələrlə demişəm ki, bizim diplomatiyamız hücum diplomatiyası olmalıdır. Pasiv diplomatiya olmamalıdır. Özünü müdafiə edən diplomatiya olmamalıdır. Kiminsə xoşuna gəlmək naminə öz sözünü deməkdən çəkinən diplomatiya olmamalıdır. Dəfələrlə mən bunu demişəm. Həm müxtəlif tədbirlərdə, Xarici İşlər Nazirliyində Azərbaycan xarici ölkələrdəki səfirlərlə görüşlərdə yol göstərmişəm. Nə etməlisiniz? Ermənistan-Azərbaycan Dağlıq-Qarabağ münaqişəsi ilə bağlı hansı addımlar atmalısınız? Xarici ölkələrdə fəaliyyət göstərən mətbuatla necə işləməlisiniz? Azərbaycanın iqtisadi maraqlarını necə müdafiə eləməlisiniz? Azərbaycan vətəndaşlarının hüquqlarını necə qorumalısınız? Diaspor təşkilatları ilə əlaqədar səmərəli işləri necə aparmalısınız? Beynəlxalq təşkilatlarda Azərbaycana bəzi hallarda ünvanlanan əsaslı ittihamlara necə cavab verməlisiniz? Düşməni necə susturmalısınız? Demişəm, hər bir məsələ ilə bağlı yol göstərmişəm. Amma biz bu göstərişlərin həyatda öz əksini tapmasını görürükmü? Bir çox hallarda görmürük. Və əfsuslar olsun ki, son vaxtlar bizim diplomatiyamız ölkəmizin uğurlu inkişafla uzlaşmır, mənasız işlərlə bəzi hallarda məşğuldur, mənasız danışıqlarla, düşmən ölkə ilə, münaqişədə olan ölkə ilə, COVID-lə bağlı hansı danışıqlar aparıla bilər? Bu cəfəngiyyətdir. Yəni biz nədir? Biz Ermənistanla əməkdaşlığa mı başladıq? Mən demişəm və bütün beynəlxalq təşkilatlar, o cümlədən Minsk qrupunun həmsədirləri bunu bilirlər. Baxmayaraq ki, son təxminən 17 il ərzində dəfələrlə mənə təkliflər edilib ki, hansısa formada Ermənistanla əməkdaşlığa başlayın. Hansısa formada humanitar, nə bilim, ehtimad tədbirlərinin gücləndirilməsi və digər. Mən demişəm, biz buna hazır ola bilərik, ancaq biz danışıqlar prosesində tərəqi görməliyik. Görməliyik ki, artıq addım-addım sülh razılaşmaya biz yaxınlaşırıq. Bu, əgər bu yoxdursa, onda bu əməkdaşlığın nə mənası var? Bu əməkdaşlıq ancaq bizim ziyanımıza ola bilər. Və bugün də bu mövqədəyəm. Gedin, işğalçı dövlətə təzyiq eləyin, başına ağıl qoyun, nəhayət sözünüzü deyin ki, çıxmalıdır bizim torpağımızdan. Ondan sonra, əgər bu baş tutacaqsa və belə bir perspektiv real görünəcəksə, bəli, biz hansısa addımların atılmasını təmin edə bilərik. Ancaq indiki şəraitdə
Ermənistan başnaziri deyir ki, Qarabağ Ermənistandır və nöqtə. Mən buna cavab verirəm. Xarici İşlər Nazirliyi hansı səviyyədə buna cavab verib, yoxsa yox? Mən eşitməmişəm. Azərbaycan xalqı da eşitməyib. Kim bunu etməlidir ilk növbədə? Xarici İşlər Nazirliyi. Susur. Mən demişəm ki, Ermənistanla hər hansı bir əməkdaşlıqdan söhbət gedə bilməz. Danışıqlar prosesində tərəqqi olmayana qədər. Sən demə, COVID müzakirə olunur. Yəni, biz COVID-lə erməni işğalçılarına köməklik mi göstərməliyik? Mən Azərbaycan xalqı ilə bütün vacib məsələləri həm bölüşürəm, həm məsləhətləşirəm, həm öz fikirlərimi deyirəm, öz siyasətimi deyirəm və eyni zamanda xalqı narahat edən problemləri dərindən təhlil edirəm. Və təsadüfən deyilmir ki, xalqın gözü tərəzidir. Ona görə bizim hakimiyyət xalq hakimiyyətidir. Xalqın iradəsinə əsaslanan hakimiyyətdir. Ona görə bütün bu sualları mən tam çıplaqlığı ilə ictimaiyyətə təqdim edirəm. Və bu son bir neçə gün ərzində ancaq mənim göstərişlərim əsasında addımlar atılıb. Mənim köməkçim Hikmət Hacıyevlə də bəlkə də gündə 10 dəfə təmasdayam. Onu belə elə, bunu belə elə, onu buna de, o təlimatı buradır. Xarici İşlər Nazirliyi nə ilə məşğul idi? Hardaydı? Ayın 12-sində biz hadisələr baş verəndən sonra iş yerindəyik. Baş nazir iş yerində, mən iş yerində, səhərə qədər, Müdafiə Nazirliyi iş yerində, Baş Qərargah rəisi həmçinin, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, Daxili İşlər Naziri, Xarici Kəşfiyyat Xidmətinin rəisi, Təhlükəsizlik Şurasının katibi, gecə səhərə qədər Xarici İşlər Nazirini mən tapa bilmədim. Mən soruşdum Əli Əsədovdan. Soruşdum, haradadır? Sənə nə dedi? Deyin ən. Dedi ki, Cənab Prezident evdən işləyir. Mən soruşdum, dedim bu adı sən... Necə, evdən işləyirəm? Bəli, evdən işləyirəm. Mən Elmar Məmmədiyarova zəng elədim. Dedim ki, bəs siz dediklərinizi ki, bu hadisələr sən haçan eşitmisən və harada olmuşsan? Dedi, mən işləmişəm. Dedim, saat və saat deyin ən mənə harada olmuşsan? Dedi, evdən işləmişəm, saat 3-də eşitmişəm. Gün orta və ondan sonra dedi ki, hadisa 6-da, 7-də Hikmət Hacıyevla telefonla danışıb, Hikmət Hacıyev indi siz dediniz, sizin təlimatları ona deyəndən sonra deyib ki, BMT-dəki bizim nümayəndəmizlə danışıb, Yaşar Əliyevlə, bu qədər. Mən də ona sizin verdiyiniz tapşırıqları, dediklərimi dedim, dedim ki, belə olmaz, biz hamımız iş yerindədir, prezident. İdarə edir bu prosesləri, Xarici İşlər Naziri olaraq sən bunu et, siz dediyimiz tapşırıqları və bundan sonra evdən yox, evdən niyə işləyirsən ki? Sən gəl günün iş yeri və kabineti var və sən... Danışımız belə olur. Ondan sonra hadisələr bəlumdur. Aydındır, aydındır. Daha dərinə gedmək istəmirəm. Bir çox şey deyə bilərəm, hesab edirəm ki, bu kifayətdir. Ancaq biz hamımız həm rəhbər vəzifələrdə olanlar və ictimaiyyət bilməli, real mənzərə nədən ibarətdir ki, düzgün addımlar ataq və ölkəmizin maraqlarını hər gün, hər dəqiqə biz qorumalıyıq. Bir məsələni də demək istərdim, bu beynəlxalq təşkilatların reaksiyası ilə əlaqədar. İlk növbədə qardaş Türkiyə və onun prezidenti, mənim qardaşım, Rəcəb Tayyip Erdoğana dərin təşəkkürümü bildirirəm və biz bu günlərdə Türkiyədən yenidən qardaşlıq, dostluq münasibəti gördük. İlk saatlardan Türkiyənin rəsmi qurumları bu məsələ ilə bağlı Azərbaycanın haqlı mövqeyini müdafiə etdilər, məsələ ilə bağlı açıqlamalar verildi. Və dünən prezident tərəfindən çox önəmli açıqlama verildi. Ondan əvvəl Müdafiə Naziri, ondan əvvəl
Xarici İşlər Naziri, Prezident Administrasiyasının nümayəndələri, deputatlar, ictimai fəallar, bir də bütün dünya və Türkiyə və Azərbaycan xalqları gördü ki, biz əsl qardaşıq. Yaxşı günlərdə və ağır günlərdə bir-birimizin yanındayıq. Və yəqin ki, həm Türkiyə vətəndaşları, həm Azərbaycan vətəndaşları mənim dəfələrlə dediyim sözləri xatırlayırlar və görürlər ki, nə qədər mən haqlıydım. Deyəndə ki, dünya miqyasında Türkiyə ilə Azərbaycan qədər bir-birinə yaxın olan ikinci ölkələr yoxdur.